Ha, siz ana işsizsiniz. Yaxşı eləyirəm, yaxşı eləyirəm, çəkirəm sən. Sizə deyilə atalı at. Qələt eləyir onu deyən. Gəlsin görüm o məktəb direktoru kimdir, çağırırım. Kanalımıza Saray qəsəbə sakini Məmməd Cəbiyev müraciət edərək bildirir ki, Saray qəsəbəsində məktəbin həyətinin zibillərini gətirib stadionun həyətinə tökürlər və nəticədə antisanitar vəziyyət yarandığını deyir. Şikayətçi aidiyyatı qurumların da bu yaranan bərbad vəziyyətlə bağlı tədbir görmədiyini və bu mənzərəni görməzdən gəldiklərini qeyd edir. Vətəndaş aidiyyatı qurumlara müraciət edərək məsələnin həll edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salam əleyküm. Bura 1 nömrəli məktəbdir. Saray qəsəbəsi 1 nömrəli məktəb. Bu da 2 nömrəli məktəbdir. Bu balaca 2-dir, obrisi də dalında 1-dir. Yəni, bu 2-ni söküb yerində görəm nəsə tikmək istəyirlər. Bura qardaş zibil xanadır. Bu məktəbin stadionudur. Bu zibili yandırmaqdan cəmaat yorulub. Buranı zibil xana eləyirlər. Deyir, bu klokları təzə atıblar. O küncdə də zibillər var, lap o küncə baxsız. Ağacda. Qonşular eləmir, elə bu. Burada da baxça tikiblər stadionun içində. Baxça da 8-9 ildir tikilib, belə yarımçıq qalıb. Yəsi yoxdur ki, bunu tikə, axıra çatdıra. Burada da küt-küt zibillər. Orada zibil, orada zibil, burada zibil. Hamısı zibil xanadır, zibil xana. Yəni, heyvanı ölən gətirir-atır bura. Zibili olan gətirir-atır bura. O, belə aznacaqlı vəziyyətdir bura. Hər yer butulka, maska, zibil, palçıq. Yəni, dəhşətdir, dəhşət. Buranın bir yiyəsi yoxdur. Nə bələdiyyəsi, nə icra nümayəndəliyi, nə məktəbin direktoru, heç kim bura baxmır. Ha, siz ana işçisiniz? Niyə çəksiniz? Yaxşı eləyirəm, yaxşı eləyirəm, çəkirəm səni. Səni də çəkəcəm. Gəl bura, hara getdin? Gətir bura zibili. Hara, bura stadion deyil, bura zibil xana deyil, başqa dönün. Bəs onlar niyə getirir yandırın? Siz məktəbdə işləyirsiniz? Sizə deyilə apar ora at. Yox, gəl, aparın orada yandırın. Qələt eləyir onu deyən. Gəlsin görüm o məktəb direktoru kim.